Sami müəllim, çox son zamanlar daha çox erməni kütləvi informasiya vasitələrinin yeni müharibə anonsu verdi. Sizcə bu nədən xəbər verir və yeni 3-cü Qarabağ müharibəsi olma ehtimalı nə qədərdir? Təşəkkür edirəm Rasim bəy, həm sualınız üçün, həm dəvətiniz üçün. Öncə onu qeyd edeyim ki, artıq bir neçə gün öncə Amerikanda böhran mərkəzi bununla bağlı bir açıqlama verdi və bildirdi ki, Qarabağda 3-cü Qarabağ savaşının olması, amma uzun müddət olmaması və Azərbaycanda mütləq qələbə qazanmaq məsələsi də var gündəmdə. Yəni, görsənə ondan ibarət ki, 2022 və 2021-ci illərdə, hətta 2020-ci ildə yığılıb qalan Qarabağ böhranı, yəni problemi, hansı ki, biz sülhə doğru adım atmaq istəyirik, Ermənistana bir jest edirik, bunu həyata keçirmək istəmirlər. 2023-cü ildə son nöqtəsini görməlidir. Çünki belə prosesin davam etməsi, yəni Ermənistan və Azərbaycan arasında sülh müqaviləsinin imzalanmaması regiona heç də sabitlik gətirmir. Əksinə, regiona yeni oyuncuların, aktorların daxil olmasına şərait yaradır və beləklə də problemin həll olunmaması üçün imkanlar açır. Yəni, böhran daha da uzana bilər. Yəni, Ermənistan və Azərbaycan arasında. Çünki Qarabağ məsələsi artıq təbii ki, həll olunubdur və Qarabağ məsələsindən danışmağa ehtiyac yoxdur. Sadəcə Ermənistan və Azərbaycan arasında münaqişənin bir dəfəlik həlli və sülh müqaviləsinin imzalanması önəmli amillərdən biridir. Düzdür, bugünlərim biz nəyi görürük? Qarabağ məsələsi üzərindən bəzi dövlətlər bir manipulyasiya eləməyə çalışır. Hətta Amerikanın dövlət katibi səviyyəsində artıq açıqlamalar gəlməkdədir ki, Azərbaycan Xarici Naziri ilə, eyni zamanda Ermənistan Xarici Naziri ilə görüşlər keçirəcək, telefon danışıqları aparılacaq və məsələlər müzakirə olunacaqdır. Əlbəttə, bizim üçün önəmli amil ondan ibarətdir ki, yaxın zamanlarda Ermənistan və Azərbaycan arasında qalıcı sülhün əldə edilməsinə şərait yaradılsın və sülh danışıqları prosesi bir an öncə başlasın və nəticə versin. İndiki halda biz görürük ki, 2021-ci il sonunda, yəni dekabrın 14-dən başlayaraq Brüsseldə keçirilən görüşdən, yəni birinci Brüssel görüşündən 2022-də davam eləmiş 4 Brüssel görüşündə müəyyən bir razılıqlar əldə edilsə də praktik olaraq onu həyata keçirmək mümkün olmadı. Eyni zamanda bu proses həm də Soçi görüşünə aid edilə bilər, eyni zamanda Moskva görüşünə, Praqa görüşünə, yəni bu görüşlər oldu. Müəyyən bir sənədlər imzalandı, amma bu sənədlərin praktik həlli Ermənistan tərəfindən həyata keçirilmədi. Əksinə, bəzi dövlətlər tərəfindən, daha dəqiq desə, Fransa tərəfindən, İran tərəfindən, müəyyən mənada Rusiya tərəfindən, eyni zamanda bəzi digər aktorlar tərəfindən proseslər uzadılmağa başladı. Düzdür, bugünlərim biz bir neçə məsələni müzakirə edə bilərik və üzərindən Washington sənədini də qoya bilərik. Yəni, Washington sənədi deyə bir anlayış var, bir müddət öncə bu gündəmə gəlmişdi. Hesab edirəm ki, bəzi dövlətlər münaqişənin bir dəfəlik həllinə və özünün də regionda maraqlarını təmin edilməsinə yönəlir. Sabri müəllim, siz dediniz Washington və digər variantlar üzərində danışacaq. Bəzi siyasi şərhçilər, araşdırma mərkəzləri və eyni zamanda siz də xüsusilə vurğuladınız ki, müharibə, savaş ola bilər, amma qısa müddətli. Yəni, versiyanız nədən ibarətdir, bu nə deməkdir? Əgər regiona sülh gəlməsə və Ermənistanın daimi şəkildə, necə ki 2022-ci ildə 3 avqustda Azərbaycanın Qarabağ arasında baş verdi və biz qisas əməliyyatı həyata keçirdik. Eyni zamanda 12-14 sentyabrda Ermənistan-Azərbaycan dövlət sərhədində Ermənistanın təxribatı nəticəsində bir hərbi qarşıdurma oldu və bu proses 2023-cü ildə davam edilərsə Azərbaycan da səbri tükənəndir və yaxın zamanlarda Azərbaycan məcburən Ermənistanla bir hərbi əməliyyat keçirməlidir. Həm Azərbaycanın Qarabağ bölgəsində qalan erməni terrorçu dəstələrinin oradan çıxarılması, həm də Ermənistanı sülhə məcbur etmə əməliyyatını həyata keçirməlidir. Yəni bu